Əziz tamaşaçılar, biz şəhərimizin sakinləri ilə bir sorğu keçirmişik. Elə bu gəlin qaynana münasibətlərinə onlar necə fikir bildiriblər? İndi rəylərini elə sizli bizlə hamılıqla bərabər eşidib bilmiş olacaq. Sizcə qaynana gəlinə uyğunlaşmalıdır, yoxsa gəlin qaynanaya? Gəlin qaynanaya. Nəyə görə? Ona görə ki, gəlin gəldiyi evin tərbiyəsini götürməlidir. Gəlin mənim süpürgəmdir. Harada qoydum, orada tutdurmalıdır. Birinci oğlan, yəni gəlinin həyat yoldaşı. Və əvvəldən deməliydi ki, mənim anam var. Gərək anaya münasibətin elə olsun ki, necə ki, mənim anaya münasibətim var. Yenə qaynan onun qanı qara. Məndən sənə məsləhət, nə desə çalış gülümsə. Hə, sonra da desin ki, məni hələ salırsan. Çox yox ki, ağzı çək. Sizcə qaynana gəlinə uyğunlaşmalıdır, yoxsa gəlin qaynanaya? Məncə, baxır, söhbət nədən gedir, hansı münasibətdə gedir. Yaşını nəzərə alaraq, məncə elə məqamlarda qaynananın sözünə qulaq asmaq olar. Bəzi məqamlarda gəlin öz fikrini deməyə, deyə də bilər. Elə kişi də bir-birinə uyğunlaşmalıdır. Qaynana gəlinə, gəlinə də qaynana uyğunlaşmalıdır. İstəməyə bacarmalıdır da. Çünki o başqa ailənin tərbiyəsini görür, bu başqa ailənin tərbiyəsini görür. İstər-istəməz gəlib deyəndə, gəlin ocağa gəlir. Təbii ki, gəlin də gəlib o qaynananın dediyini oturdurmalıdır. Mehriban yaşayırıq, dolanırıq da, yaxşıdır. Bəli, bəli. Sən necə olsan gəlinə, sənin də qızın heyli olacaq. Sizcə qaynana gəlinə uyğunlaşmalıdır, yoxsa gəlin qaynanaya? Gəlin qaynanaya. Nəyə görə? Çünki gəlin o evə gəlin gəlir. O evin qanunlarını öyrənməlidir. Birinci hər halda gəlini yola vermək lazımdır. Çünki gəlin hələ o ailənin qayda qanunun bilmir. Qaynan onu illərlə başa salmalıdır. Haradasa bir üç il. Uyğunlaşmalıdırlar da. Yəni, ikisindən də tələb eləmək ki, bu belə olsun, bu elə olsun. İkisindən də tələb olunmalıdır hər şey. Mənim üç gəlinim var, qaynanəsindən hamısı dostlar. Gəlin qaynanaya uyğunlaşmalıdır məncə. Nəyə görə? Çünki gəlin gedir də o həmin evə, ona görə. Bəli. Problem onda kim kompromisə getməlidir? Gəlin gənc olduğuna görə, yəni ki, bir-birlərini başa düşməlidirlər onlardan.